Ukrayna Rusiyaya pilotsuz uçuş aparatları ilə kütləvi hücum həyata keçirib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, ötən gecə ümumilikdə Ukraynaya məxsus 113 PUA vurulub. Nazirliyin məlumatına görə dronlar Belqrad, Voronej, Kursk və Bryansk vilayətləri üzərində məhv edilib. Paralel olaraq ötən gecə Rusiyada 105 şahid tipli pilotsuz uçuş aparatı ilə Ukraynanın 15-dən çox regionuna hücum edib. Onlardan 78-i zərərsizləşdirilib. Ukraynanın şimal-şərqinə hava zərbələri nəticəsində isə Xarkov şəhərində yaşayış binalarına ciddi ziyan dəyib. Rəsmilər 12 nəfərin yaralandığını bildirib.